Azərbaycanın sabiq prezidenti Əbilvəzil Çibəyin qardaşı oğlu vəfat edib. 1975-ci il təvəllüdlü Ayturan Əli Murad oğlu Əliyev uzun sürən ağır xəstəlikdən sonra bu gün dünyasını dəyişib. Məlumatı mərhumun qardaşı Hürrə Əliyev də təsdiq edib. O bildirib ki, Ayturan Əliyev ağciyər xərçəngindən əziyyət çəkib yazıcı kitab nəşrinə pul verməməlidir. O qanar aralmalıdır. Bunu Azərbaycan Yazıçılar Birliyinin katibi, xalq yazıçısı Çingiz Abdullayev Azərbaycan dili və ədəbiyyatı forumunda çıxışı zamanı deyib. Onun sözlərinə görə Azərbaycanda yazıcı kitab yazır və özü çap etməyə pul axtarır. Dünyanın heç bir yerində belə hal yoxdur. Yazıcı pul tapır və nəşriyyat deyir ki, sənə bunu çap etmişəm və özün satmalısan. Bu düzgün deyil. Bizim ölkədə də bu sahə ilə bağlı fond olmalıdır. Nəticədə yazıcı kitaba pul verməyə ali qanarar almalıdır